gördük, hoş gördük. Orada da ben dedim ki 64% bize burada kitap okuyor. O
onlar bunu eşidəndə hesab eləyiblər, özünü təhqir hesab eləyiblər. Deyir, Qafqazdan görünür çox adam bizə gəlib ki, 64% bizdə kitab okuyur. Gürcüstan, bu 2010-cu ilin düzgün məlumatıdır, sorğusudur. Gürcüstanda 48% kitab okuyur, Ermənistanda 39%. Bizdə rəsmi o vaxt 2010-cu ildə 11% kitab okuyur Azərbaycanda. Amma yazıçılar hamısı bilirlər ki, bu saxta məlumatdır, 11% yoxdur, 3% da yoxdur. Niyə görə? Ona görə ki, yəni nazir, vaxt keçmiş nazir burada indi oturub, Nazim İbrahimov, obrusu naziri də Sizan Muslan, Yusuf Sabir Ustam qaldı. Onlar ikisi də bilirlər ki, yalnız Bakıda 114 kitab mağazini olub Sovet vaxtında. İndi cəmi 4 kitab mağazini qalıb. Gəncədə axırıncı 20 ildə bir dənə də kitab mağazini yox idi. Birincini biz açdıq sentyabrda, keçən ilin sentyabrında. Mən istəyirəm deyim, biləsiniz ki, bütün Azərbaycanda cəmi 8 kitab mağazini var. Yəni hərəsinə 100 min də adam girsə, o da 11% eləmir. Yəni təbii ki, bu faciədir və biz çalışırıq ki, hər heç olmasa rayonda kitab mağazini alacaq və kitablarla heç olmasa bizim uşaqlarımız heç olmasa oxusunlar bu kitabları. Və mənə deyəndə ki, hər yerdə belədir vəziyyət. Xatırlayıram ki, kasıb olan Gürcüstanda, indi hal-hazırda Tiflisdə 78 kitab mağazini var. İndi, bax, bugün. Amma və Bush gələndə, George Bush gələndə, keçmiş Amerikan prezidenti, Zurab Jvaniyanın xanımı ona kitab, qədim kitab Gürcü dilində vermişdi. Mən bilmirəm, qonaqlar bizə gələndə biz onlara nə kitab verəcək. Amma istəyərdik ki, təbii ki, kitablar olsun. Ona görə biz, mən çox sevinirəm, hər dəfə kitabla əlaqədər belə nüfuzlu insanlar bura yığışanda təbii ki, sevinirik. Amma bilirsiniz, səbəbini də bilirsiniz, bilirsiniz, niyə görə bugün yığışmışıq. Çox gözəl kitabları buraxırlar, poliqrafiya cəhətdən də çox gözəldir, təbii bugün biz bunu danışacağıq. Və mən xüsusilə bir məsələni istəyirəm, vurgulayım. Hər dəfə deyirəm, hər dəfə özüm eşidirəm, amma çox gözəl ki, belə kitablar buraxırlar. Biz dəfələrlə demişik, bunu Fikret Hoca da deyib, Anar da deyib, mən də demişəm. Çox təqdimat keçirdik bu zalda. Amma təəssüflər olsun ki, bu indi çox belə kitabları, əksəriyyəti Azərbaycan dilində çıxır, gəlirlər burada təqdimat keçirdirlər. Sonra da gedirlər, hansısa icra kimi tapıb ona verirlər, pul götürürlər və bunu ilə də qutarır. Ya da bunu ilə siyasi kapital qazanırlar. Biz hər dəfə demişik, dəfələrlə mən demişim, ona görə yox ki, mən rus dilində yazıram. Bəzi səviyyəsiz insanlar deyir, Çingiz rus dilində yazır, ona görə çalışır. Mən dəfələrlə demişim ki, bu kitablar mütləq müxtəlif dillərdə çıxmalıdır. Ona görə ki, biz hamımız burada oturanlar, Azərbaycanlar, bilirik, yaxşı bilirik, Qocalıda, Qarayanvarda, Qarabağda, Ermənistanda nə olub, bizə danışmaq bunu lazım deyil. Əgər biz doğrudan istəyirik, neysə eləyək bu xalq üçün, biz bu kitabları pul verib, özümüz pul verib, tərcümə edib, mütləq obrisi dillərə tərcümə eləməliyik. Əgər biz Kanadaya bir dəfə biz göndərmişdik, 20 kitab Azərbaycan dilində. Sonra mənə dedilər ki, orada qalıb, heç kez gəlib onları götür. Təbii ki, orada indi Nuboy 100 adam oxuya bilsin. Təbii ki, bu obrisi dillərdə lazımdır. Niyə görə mən bunu deyirəm? Bir dəfə Anar müəllimlə bizə Rumıniyada, bax, belə böyük kitablar hərəmizə bir 4-5 kitab verdilər, yazıcılar bağışladılar. Anam məndən soruşur, sən Rumun dilini bilirsən, deyirəm, yox, dəbii, mənsin, mən siz də bilin. Deyir, indi bu kitablarla nə eləyək? Deyirəm, anam, mən bilmirəm, yaxşı deyil, bunu adını qoya bilmərik, bilirlər hansı növrədə yaşayır. Deyir, biz nə eləyək? Deyirəm, bilmirəm, tullamaq lazımdır, amma olmaz qatildə tullamaq, o kitab da tullayanda adamın öyrəyə vermək də olmasa heç kəsə bizdən inciyərlər. Onda biz qərara gəldik, böyük bir sir açıram. Paketləri bağlayırdıq, hər kitabı çıxardırdıq hatırdan, haradasa aparıb, orada qoyurduq skameykada ki, bəlkə kimsə götürər, o kitabları oxuyar. Təbii ki, biz istəyərdik ki, bütün dünya Azərbaycan dilində bu kitabları oxusun, oxumayacaq. Amma bu kitablar belə qoraxanda təbii ki, oxuyacaqlar. İndi deyəcəksiniz, Çingiz tərifləyir, ona görə ki, istəyir bir az yaltaqlansın, yox, ona görə yox, amma bizim Heydər Əliyev fondu, onlar İngiliz, Fransız, Rus, Ərəb,
Çin dillərində buraxıblar kitablar Xocalı ilə bağlı. İndi mən sizə deyim məlumatı. 11 Amerika ştatı indi Xocalını qəbul edir. Təsdiq edir ki, doğrudan belə faciə olub. Nəyə görə? Ona görə ki, həmin bu kitablar gedir çatır onlara və bu kitabları oxuyurlar. Biləndə ki, 612 adamı orada qırıblar, öldürüblər. Biləndə necə olub, təbii buna inanırlar. 5-ci gün, cümə günü Viyana'da böyük bir yığıncaq olub. Orada bizim Milli Məclisin sədri müavini Bahar Muradova Sarkisyanın sözlərini deyib. Mən hesab edirəm ki, hər bir məmur hər dəfə çıxış eləyəndə sözləri deməlidir, Sarkisyanın sözlərini deməlidir, hamısına çatdırmalıdır ki, Ermənistan prezidenti dedi ki, biz Xocalıdan qabaq, bizdə sindrom var idi ki, biz dinc əhalini öldürə bilmirdik. Amma bu sindromu keçdim. Biz sübut elədik ki, biz dinc əhalini öldürə bilərik. Bunu siyasətçi deyir. Bunu müdafiə, keçmiş müdafiə naziri deyir. Yəni bundan sonra necə danışırlar ola bilər? Mən Salatın müəllimi, Salatın xanımı başlayıb çoxdan tanıyıram. Ona görə ki, onun birinci deyəsən kitabına da rəy vermişdim. Fərqlə deyərəm. O, Mekke'ye gedəndə yazmışdı. Mən Mekke'də olmuşam, Mədinada olmuşam və mənə maraqlı idi və onu oxuyəndə doğrudan da fikirləşdim ki, mən bir kitab yazmalıyam bundan qədər və yazdım da kitabı. Sizə deyim ki, mən orada çox maraqlı faktlar tapdım və indi də mən həvəslənirəm ki, onu niyə görə Azərbaycanlılar və həccə gedən də Azərbaycanlılar bilmirlər. Təəssüflər olsun ki, Milli Məclisdə də bunu danışırlar. Mən bilmirdim ki, orada qadağan qoyurlar, 45-46 yaşındaca qadınlar Məkkəyə tək gedə bilməzlər. Həmişə kimi nəsə gedir. Və çox maraqlıdır ki, görürüz, 1500 il bundan öncə peyğəmbər də, onu yazan da bu qanunları, hadisləri necə ağıllı insanlar olublar. Orada onlar yazıblar ki, atası ola bilər, yəni onu əli təbii, atası, qardaş, doğma. Orada yazılıb ki, anaoğuz, ataoğuz eyni olmalıdır. Dvayımdır, xala oğlu, əmi oğlu getməz, ona görə ki, o qadını pis göz. Yəni, onlar o vaxt yaşadılar, biz də bugün indi icazə verirlər bunu evlənməyi də, uşaqları da olmaq. Görürüz, neyi fikirləşirlər, o vaxt Peyğəmbər neyi fikirləşmişdir. Və təbii, mən bu kitabı oxuyəndə sevindim ki, cavab bizim yazıçımız gedib və ondan yazıb. Bugün də mənə bu kitabları verəndə, əslində mən çox sevindim ki, bunu neyin ki, İngiliz və Rus dillərinə tərcümə olunub. Bunu Azərbaycan dilindədir, indi görürəm, çox insanlarda var. Bu birinci başlayır Azərbaycan dilində təbii, amma sonra tərcümə ediblər İngiliz və Rus dillərinə. Gəlin deyirəm, əgər biz istəyirik ki, bizim həqiqətlərimizi oxusunlar, bilsünlər, bax, biz belə kitabları buraxmalıyıq. Mən istəyirəm, müəllifə təşəkkürümü bildirim ki, birinci ki, bax, belə nüfuzlu adamları yığmışsınız. Sizə deyim, mən çoxdan belə insanları burada görməmişəm, bir yerdə yığmışsınızlar. İkinci də ona görə ki, siz belə kitabları buraxmışsınız. Mən sizə demək istəyirəm, hamınızı salamladım. Bugün belə olub ki, bilirsiniz, bizim sədrimiz, bunu bilmirsiniz, Yuhanistandadır, gedib orada onun çıxarmışdır. Bizim də kağıdımız, birinci kağıdımız Greg Boca, hamımız önce bunu eşitmişsiniz, Türkiyədən təzə gəlib, Allaha şükür ki, gələ bilib, amma xəstədir, çox bəyər xəstədir və onu da əvvəl ediblər ki, mən bugün bu məsələ ilə danışım. Qabaqcadan üzr istəyirəm hamısından, ona görə ki, bugün bir veriliş də yazılacaq. Onu da televizyonda görəcəksiniz. Vagif Səmədoğlu ilə bağlı. O neyin ki, bizim çox yaxın dostumuz olub. O bizim Aqsaqqallar Şurasının sədri də olub. Və Fenklubun mən prezidenti, o vice prezidenti olub. Ona görə indi olan Zəngoranda gələndə mən çıxmalı olacağım. Amma mən bugün bu yığıncağı Gülxana xanıma təvalə edirəm. Siz onu aparasın. İstəyirəm sizə təşəkkürümü bildirim, şəxsən öz adımdan. Ona görə doğrudan da bu kitabları belə səviyyədə çıxarmalı. Bilirəm ki, mənə belə deyiblər, bəlkə düz demirlər, deyirlər ki, buna da Heydər Əli fondu dəstəkləyir bu kitabları. Kitablar çox indi, baxasınız, təbii ki, heç olmasa bir dildə oxuya bilirsiniz bunu. Çox insan burada İngiliscə də oxuya bilir, Rusca da oxuya bilir. Təbii, bu kitablar belə buraxanda, belə səviyyədə buraxanda bunu neyin ki götürmək, bunu oxumaq insanlar istəyir. Və sabah
Sabah mən Kiyiva gedirəm Poçalı ilə əlaqədar. Sabah İbrahim Məmmədovun kitabı Sumqayıtla bağlı kitabın təqdimatı olacaq bir bizim universitetdə. Mən ona zəng vurmuşam ki, mən çox sevinirəm ki, bu kitabları mən özümlə götürüb ora apara bilərəm və orada onu oxuya bilərlər. Bilirsiniz, biri var, sən danışarsan, biri də var, sən bunları göstərərsən. Mən dəfələrlə onu demişəm, hər dəfə xaricə gedəndə deyirəm, siz mənə inanmıyorsunuz, mən Azərbaycanlıyam, siz faktlara inanmıyorsunuz. Təbii, mən Azərbaycanlıların tərəfində olacağım. Mən hər dəfə alıram onların xəritəni, pul verib, onların xəritəni alıram, göstərirəm. Bax, bu Azərbaycandır, bu Ermənistandır. Biz onlardan bir qarış torpaq götürməmişik. Amma onlar bizdən götürürlər, bax bu 20%. Mənə inanmıyoruz, öz gözlərimizə inanmıyoruz, başa düşürüz ki, bunlar necə müharibə bizi ilə aparırlar. Və təbii sizə deyim ki, bu il xüsusi bir ildir. Ona görə ki, apreldə bunlar bu soyqırma ilə əlaqədar, 100 illik ilə əlaqədar keçirdiciklər, böyük iclaslar, hər yerdə, baxın da Amerikada, San Fransiskada keçirdilər, Los Angeles, Paris'də və təbii ki, mən onu dəfələrlə demişəm, bugün də deyirəm, birinci zərbə türklərə yox, bizə vuracaqlar. Bir məmur, çox yüksək vəzifəli məmur, mənə deyir, başa düşmürəm, niyə görə biz türklərdən qabaq gedməliyik? Əşi, türklərin məsələsidir, qoy onlar məşğul olsunlar da. Onlar, türklər onları qırıb, bizə də. Mən bu məmura, dedim, bilirsən, düz deyirsən, etdir. Deyirəm, babşa, ümumiyyətcə, mən birinci dəfə bunu işitirəm. Onlar deyirlər, bizi Osmanlılar qırıblar, heç türk də demirlər. Deyirəm, birinci, onlar türk sözü deyirlər. İkinci, bizə də türk deyirlər. Üçüncü də bu anarın sözüdür. Türklərdən onlar 20% almayırlar. Bizdən 20% alırlar. Axırıncı vaxtlar yalnız Qocalıda yox, obrisi yerlərdir, bizi qırıblar. İndi biz indiyəcə dəqiq bilmirik Ermənistanda nə qədər Azərbaycanlıları qırıblar. Bəzi faktlar var ki, 2000 adam, bəzi faktlar var ki, 4000 adam. Biz demişik, prokuraturaya da demişik ki, hələ çox sıx sağdır. Hamısından bir-bir yoxlamaq lazımdır, nə qədər insanları Ermənistanda öldürürlər. Nə qədər insanları obrisi yerlərdə oturub, poizləri partladıblar, metronu partladıblar. Axı, bunu biz hamısını bilirik və təəssüflər olsun ki, bu il nəinki bütün prezidentləri çağırırlar. Onlar indidən məlumat veriblər ki, Fransiyanın da prezidenti, Rusiyanın da prezidenti, Amerikanın da prezidenti gələcəklə onların apreldə Yerevana gələcək. Üçü də söz veriblər. Və mən fikirləşirəm ki, yaxşı bu üç ölkə, həmişə bizi çağırır, dinç yolla biz bu məsələni tutaraq, həmişə çağırır bizi Ermənistanla biz bir qərara gələk. Mənim bir dostum yaxşı deyib, heç kez demir olaraq ki, bu üç ölkədə daha çox erməni yaşayır, deyin ki, Ermənistanın özündə. Heç kez demir ki, bu üç ölkə həmişə erməni lobiyası, ən böyük lobiyası olur. Fransiyada da, Amerikada da, Rusiyada da. Təəssüflər olsun, amma bu belədir. Və heç kez demir ki, bunlar heç vaxt, istəmirəm bunu deyim, amma demək, heç vaxt demiş danışıqlara gedib bizim torpaqlarımızı qayıtmaq istəməyəcəklər. Və əsas fakt odur ki, indi mən onu da deməliyim, bu Xocalıda bunu törədənlər təbii ki, Qaçaryan Sərkisən rəhbərlik ediblər. Amma bu 366-cı polkun batalyonun komandiri, həmin batalyon ki, qırıb Qocalıya, həmin batalyon ki, qırıb, öldürüb Azərbaycanlı, onun komandiri o vaxt Sovet mayoru Seyran Aganyan idi. Seyran Aganyan indi hal-hazırda Ermənistanın müdafiə naziridir və hesab edirlər ki, və olacaqdı, mən sizə baxın, nədən deyirəm, Ermənistanın prezidenti namizəddir və o prezident də olacaq. Niyə görə? Ona görə ki, ondan qabaq müdafiə naziri Serj Sarkisyan olub, ondan qabaq Robert Qaçaryan. Qaçaryan sonra ilə baş nazirdə oldu, Sarkisyanı da baş nazir elədi. İndi hal-hazırda bu cinayətkər həmin bu mayor ki, tankları oraya çölmüşdü və insanla, dinc insanları qırmışdı, sonra oldu Qarabağ
Müdafiə Naziri, sonra oldu Ermənistanın Müdafiə Naziri, indi hal-hazırda Ermənistan prezidentliyə namizəddir. Əsas namizəddir və onlar şübhə etmirlər ki, onu Ermənistanın prezidenti seçəcəklər. Mən bilmirəm, doğrudan bilmirəm, bizim prezidentimiz, bizim xarici işlər nazirimiz, bizim diplomatlarımız necə danışacaqlar bu insanla, kim rəhbərlik edib bu insanları öldürməyə. Mən istəmirəm çox danışım, təbii bugün çox insanlar bu kitablardan danışacaqlar, amma mən istəyirəm təbrik edeyim sizi, Salahlı xanım, bu kitablarına qədər. Bu çox böyük zəhmətdir və hesab edirəm ki, bu çox lazımlı zəhmətdir. Çok sağ olun. Şimdi de sözü İstər tədqiqatçı olsun, istər şair, istər yazıcı fərqidir. Mən bugün Azərbaycan xalqının, yəni deyilə səqələmiş Azərbaycan xalqının tarihini ən ağır nöqtəsi olan Xocalı Nazarlı kitabın təqdimatını nəzərdə tuturam. Çünki bu kitabı yazan adamın da, mən birinci nəzərdə deyərdim ki, bir şeiri yazanda oxuyanda köylərdiyində, çəkildiyində hissəri hər bir təsvirir. Bir də var ki, bir əsərin içərisində, bir 20-yə qədər hekayənin içərisində müxtəlif hadisələr, müxtəlif gərginliklər, başlıqlar arasında bu həmin qadını bizim də yaşadılar. Biz həmin dövrdə bizim arada 25 yıl var, 30 yaşımız var, işdən 23 yıl keçib. Onlar da sağ qalsaydı, indi siz görün ki, bizim kimi onların öz yolları, onların öz yolları, onların öz yolları keçərdi. Amma onlar çox sıqaşa döndü. Amma bugün Sarıdıq Qalın kitabında, mən deyəm, bir şey mənim üçün məhdur ki, mən bu kitabı redaktə eləmişəm, ön sözlüyümüzü və mən burada hər bir Azərbaycanlı qadının, hər bir qorduğun qorunanların seçişlərinin keçirdiyi qeyrət hisslərini bunun ki, ağrıya duyurmuşam. Eyni siz təsəvvür edin ki, bu kitabı yazan adamın gərginlikləri nə qədər olur. Mən bu yaxınlarda bir yeri, yəni bir monograf işlərini işləyirdim. Bizim hörmətli alimimiz Kətəbər Paşaydı. O 6 il dərində Fərat çayı sahillərində əsərini oxuyanda mən dedim ki, ürəyi başqa işlər qədər, çünki bir yaş ürəyim olanın içindeydi. İraqda hətta o zamanlar mənim xalam oğlum orada tərcüməçi işləyirdi. Axın ona gəlirdi, gedirdi, mən dedim də dünya firavanı içərisində yaşayırdı. Amma sonra da mən bir şəhərdən tərcüməyəndə elə bir dövrə gəldi, çıxdı ki, bugün Qocalıda necə soyqanı törədirdə, bugün tərcüməçdə olsunda belə gəldirdilər bizə. Deməli, harada Türk yaşayır, harada Azərbaycanlı yaşayır, onun başına gəlir böyük fəlakətlər. Əgər bu fəlakətləri biz bugün gəlmə almasaq, biz gördüklərini digər olsa, gələcək nəsillər də bizi bağışlamayacaq. Çünki mən bugün indi 80 yaşında anamın qarşısında oturanda deyirəm ki, sən bugün mən niyə danışırsan ki, elmələr belə yerdə belə qınlayırsan ki, 70 ildə, 30 ildə bunlar bizə danışmıyoruz. Qınayıram onu. Amma biz onların dinləyirəm ki, gələcək nəsil biz qınlayacaq. Çünki biz gördüklərimizi yazdık. Ve gördüklərimizi yazdığımıza görə, demirəm, bugün gelip biz Qarabağ alabiliriz. O kadar siyasi şey, hadiseler var ki, o ne bizim kişilerimizden nasıl ne kadınlarımızdan, ne cennetten, ne insanlıktan. Dünyanın imperiyaları kendi, imperiyaların kendi olan ciddiyetlerin içerisinde de en çok uzak bir defa torpağın olan, ilgisi olan kadınlar biz. Ve bugün gücümüz eğer sözü çatırsa, sözünün daha da kaldırmak olan, sözünün daha da indirmek olan. Ve ben bugün Sağlık Hanım'ın hemen kitabında gördüğüm hadiselerini, okuduğum hadiselerini, hatta Mahçul Kırım'la bağlı, 1918'deki hadiselerle bağlı yazılar okumuşlar. Ve burada hamısı gördüğünüz gibi Azerbaycan halkının başı çeken musibetlerden de. Bir yazıcı kadını, ve diğer aileleri, kuşaklı olan, karşısına, zengin olan bir kadının aynı zamanda yeni bir kitapları ortaya koyması da var. Büyük kahramanlık istiyor, sert istiyor, insanlar ölüm istiyor. Yaxşı istirahat onların qoyursa, bütün xalqın dərdini açırsa da, sən də işlər xalqın kimi təbəssüm işlər. Mən bu kitab haqqında burada yazıçılarcılara ailələri göstərib verəcəyim və ona görə bugün mən o dəcdə qərar çizimlərini işlətdim ki, kəlbikdə bilirsiniz, hər gün televizyon haqqında İraqda nə qədər təqiqdən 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 təqiqdən
Gezefet Paşa ile söz verirdik ki, kitap hakkında olduğu sözleşti. Çünkü o kitap hakkında olan var. Ben sana senin yaratıcı olanlık, onun eserleri içerisinde her eserleri var. Çok teşekkür ederim. Bu kitapların terminatının birçok meziyetleri var. Birini çok da görmediğim ziyarılarla görüşürsen, gördüğünde de uzaklaşıyor Kürt'ün toplarına çakınca. Ve yeni sözler de işittim. Yani Çingiz Mehri'nin çıkışı tekçe bu kitap hakkında değil, ürünlüyetle Karabağ'la bağlı büyük meselelere sokuldu. Yani o okunabilir. Her adam da bunu eleyebilir. Hocam birçok şeyler de bizi öğrendi, geçirdi. O ki kaldı bir başa bu kitap var da. Ben onu deyim ki Salatın Hanım'ın yaratıcılığına ben tam tanışım. Bu kitabı için bana verirler okumalı. Şimdi biraz çetinli şekilde yaptı bırakın. O kitabı mutlaka. Bu niye böyle olur? Ben size deyim ki, bir defa Hüseyin Arif bizim heyete gelmişti. Atopa kişinin arayıp, bakın onun dostluğu. Yani dedi ki, de beni apar. Ve benim olduğu şu anda, Nal kızı eserinden çıkıp, onu okuyorsan kendim diyersin. Dedim, alalım okuyalım. Yok, ben özüm versem onu, sen mi de okuyacaksın? Biz okuyabilirsin. Bak Hüseyin Arif bana bakılmıştı. Benim yanımda kaldı. Ve ben bütün Salatın Hanım'ın bütün kitapları bende var. Ben de güzel Semih Bakrı'yı yazdım. Ve onu diyeyim ki Salatın Hanım çok şakalı yaratılığa malik bir yazıcıdır. Alimdir, ilçe alimdir. Edebiyatçına salimdir, hem de yazıcıdır. Bak onun meziyetleri bu bakımdan çok kıymetlidir. Ona göre de eserlerde onu hissediyorsan, hissediyorsan ki nece büyük meselelere sokulur. Mesela diyelim ki kitaba kitap eserlemek az görmüşüm. Zelimkan'ın, halk şairi Zelimkan Yavuk'un ebediyat dastanına bizim kardeşimiz burada eyleşip Erzi Karakli güzel bir eser eserledi. Çok gördüm, güzel bir okudum. Ve el yazmasının evveli, ben ona böyle bir ön sözde yazdım. Çünkü yeniliğiydi. Ve sonra bunu ben Salatın Hanım'a gördüm. Salatın Hanım, Nerman Hesanzade'nin, Kalış Şahin Nerman Hesanzade'nin oylu payamasına özel bir hükümet atıldı. Ümmet okumuşam. Ziyaret eserinin el yazmasını bana vermişti. Okudum. Biraz narazı kaldım da onlara oldu. Niye? Öyle bir eser olur ki, ama bunun onlara konuşacak. Kimle ne düştü okuyacağım? Ya dedim ki görürsünüz evveller Peygamber'e Nebi Kadir'i payama yazmıştı. Bir Ali'ye bakarım payama yazmıştı. Sonra ise Zalat'ın Hanım ona bir ziyaret edip eser yazdı. O vakt ben Irak'ta olanda o mukaddes yerler hakkında yazmıştım. Yerli olduğuna göre ham için çok meraklıydı. Hatta benim yanımda bu kitaptan mukaddes yerlerin şekilleri Bakı kentlerinde Cenab-ı Cumhurası'nda çıkartıp satırdılar 5 manatta. Kitabın öz kıymeti 1 manatıydı. Ancak bir kitapta kapıldı. Onda çok büyük yerliydi. Ne desen yerliydi. Ancak Salatın Hanım Hakkı'nın kitabı yazanda her şey yerlik değildi. Çok adamlar gözünle görüp gelmişti yerler. Hem okumuştu hem de gözünle görüp gelmişti. Ona göre dedim Salatın Hanım öyle edeyim ki bu daha gücü alınsın. Daha yakışı alınsın. Seni destekleyin. Ben onu kaydardım. Sonra üzerinde işledi. Udan verdim ona. Öyle yakışı bir önsezli akademik davranda bu. Sonra sefernamesi çıkandı, iki kitabı. Yani ben gördüm ki, her yerden de atalar düz değil. Çok okumak hele her şey değilmiş. Çok gezen adam çok bilir. Ve o gezenin yazdığını sen okuyanda görürsen ki senin karşısında yeni bir alem açılır. Bak o alemi de bu kitabını Salatın Hanım'a
bizim karşımıza başladı. O cüdalı baştaşı ehvalatı kitabına ben de oradan da ehvalatından da çok hem güçlendim hem de sevindim. Müslahatı tanımda bu da takıntı var. Takıntı çok garibi. Efendim deyim ki ben senatın karnına iki tane mertlik ünvanlamışam. Onat mehbuatta çıkıp orada ben göstermiştim ki bir iki hikayesini okumuştum. Çok merak tutmuştu bu hikayeler. Ve orada gösterdim ki aile meşriyet meselelerine hesr olunmuş hikayelerini çok canlı aldık. Çok güzel aldık, inanıcı aldık. Ve bugün bu kitabı okuyanda indiki ben gördüm ki Saladır Hanım hakkında dediğim fikirleriniz yerinde. O küçük detaylarla büyük meseleleri ortaya koydu. Yani taş baş taşı Emrah'ın özünde o dostluk eliydi. Azerbaycanlı sahibinle çok güzel. O baş taşın arkasını orada bıraktığında görün neler var edilmiş. Baş taşı sen demiş baş taşı değil ama. Benim inanın ki konuşum var idi. Medrese kendime yani Şamakı'nın. Çok danışmıyorum biraz. Üzüm istiyorum. Stepan deriz buna Stepan. Çok kaşla baklı geldi. Özde dolaştırdım. Yakışına tanışıldı. Dedim ay Stepan ne de derdin abi? Dedi gazan kalmadım. Benim derdim bilseni bilmirem ne ola. Bu ikinci bir adam olsa ben öldürerim. Sen bilirsen ki ben seni çok tutuyorum. Dolaştırdım. Bir daha bir adam. Dedi bizden öldürdüler. Karabağ'la bağlı. Bu 70. yıl olmuştu. 70. yılda. Eğer ben vermesem bir gün başıma var yapışacak. Bir gün şahım olacak. Bir gün elimi yandıracaklar. Bunun hamısı bu yığılır. Şimdi o Karabağ'da okulu nece yığılırlar. Bak onu Saladır Hanım burada açıp gösterir. Atasına başladı kitaptır. Rüya yazılı dediği günde barış vermek sana. Ve orada sabır verir, sabredeceksin. Sen benim dostumsan, köleymiş. Sana bir şey değil. Orada taşı kıranda görürler ki, bunun hangisi defi nedir? Böyük serbest. bu benim için değil. Kise için ve bu Karabağ için değil. Sabri bir sabredin bu halka. Teşekkür ederim. Ne Karabağ, ne falan. Değil ki sabredeceğim. Dostumsan, kürek kesmişim. Sana bir sildiğim, oradan çık gitti. Bunlar Saladır Hanım açıp hem olayın merkezli siyasetini gösterir. Hem bu tarafı gösterir. Bir balaca avamlığımızı gösterir. Ki bu hadiseler, ilginçatlar, mücelyanlar. Ben diyeyim ki bu kitap çok büyük ehven taşıyıp hem halk arasında yayılır. Bu hem de ki küçük hikayeler olduğuna göre hamdettir. Ben Saladır Hanım'ı tebrik ederim. Ve Allah'ın günü olsun ki gün bizi yıldı, çok da görmediğimiz kardeşler, bacılar da gördük. Sağ olun. Sağ olun adam. Ben istiyorum. Hiç vaktim emişem. Birinci defa burada diyorum. Gazafer Mersiz'i 25 yıldan diyorum. Bir defa bunu demeliyim de birinci defa. Siz bir disertasyada orada vekil ne bir yerden çıkış ediyordunuz. Siz bunu bilmiyordunuz. Plonkaya yazıblar sizin çıkışlarınızı. Ve getirip burada bütün katiblere gösterirdiler. Nece siz orada çıkış ediyordunuz. Yani siz ne kadar çok danışsanız da o kadar yazdınız. Ben de hanlarda
bugün Yeşembe Ertelere Bölgesi'nin aşağıda bir enlikte meyarsızlık sindromu artık yazılar dedi. Ve hesapladık, gördük ki kadın tenkitçilerimiz kişilerden çok içeri. Ama o başka mesele ki bunlar vuruşmuyorlar. Bir sakit büyük yaradılar. Birbirine razılaşmış şekilde onlar da yazıp bunlar da yazıp. Esas olan arasında intrika salma ama onu da ben salacağım. Onu da tenkit üzeri çıkardık. Yürek var ya. Çünkü bilmem burada çok güzel çıkıyorlar. İkinci defa böyle yürekten belki rast gelmeyeceğim. Bir hem akım bu işlerden bütün dikkat yöneldiğimiz iki meseleye. Yani bugün sebepkar bizim sanatın tanrı, yani çok tanrı, çok tanrı. Bu onun kitabları bizim dikkatimiz iki meseleye. Bir kitabı küller, kozalık, ağabeyiz. Hanımız, ben için içerisinde olmak, bize gelen var. Yaklaşıkta çıkıyoruz dedik ki, bugün edebiyat Azerbaycan'da baş görüyor. Olayların tarihi mənasını açmaqda hər çəkdik içəri. İndi yavaş-yavaş açılır. Bak görürsünüz.